Vatanlıq həyatına da deməli uşaqlıqdan başlamışam, uşaqlıqdan qələmtandan şəkil çəkirəm. Ramil Əhmədov 1981-ci ildə Naxçıvanda anadan olub. Uşaq vaxtlarında etdiyi cızma qaralar onun gələcəkdə kim olacağını dəqiq şəkildə müəyyən edirdi. Xilas keçənlər kinin rəhtanlığa da 98-ci ildən başlamışam, 20 ilə yaxındır. Televiziyadan, kitablardan, televiziyadakı rəhtanlıq kurallarından da elə baxa-baxa öyrənmişik. Qonşumuz həzətkər rəhtan var idi, onun da başlamağında çox köməyə olmuşdu. Ramilin rəsim çəkəndə musiqi dinləməyi vərdiş halını alıb. Rəssam Rembrandt, Salvador Dalinin yaradıcılığı ilə yaxından maraqlanır. 2010-cu ildə daha rəxtanlar istifadına öz oldum. Yağlı doya ilə əsasən kətan üzərində işləyirəm. İnkişaf etmək üçün bir saniyəni belə hədər etmir. Yandırma, pastel boya, şpatel ilə rəsim çəkmək üsullarını da öyrənir. Ramil öz tablolarında müxtəlif insanları və fərqli məkanları əks etdirir. Bu əsərdə isə rəssamın özünü görmək mümkündür. Rəssam daha çox onun daxili aləmini tam əks etdirən və özünü də təsvir etdiyi şəkilləri sevir. Əlinə görə təkin şəkillərdən biridir o da. Nə o qədər indi o vaxt sıxıldığım bir şey olurca. Nəsə demək istəyirsə, demək deyə bilmədi indi şeyi. Tadlığımda canlandırmağa çalışdığım üçün əlimdən gəldiyin qədər eləyin, orada da çıxırı çəliyə diləmək günü indi şey. Rəsimlər ərsəyə gəldikdən sonra rəssam onlara ad qoyur. Nakam arzular var. Sonra yaşanmamış arzular var, çırtınan ünici var. Mən aşkın intiharı var. Uşaqlıqdan əsas maşınlar çəkildin, idmançı şəkillər çəkildin. Məşhur kinolardakı qəhrəmanlar çəkildin. İndi də bəzi qəhrəmanlar var, kino qəhrəmanlarla mən də çəkilmişəm. Buradakı saysız tablolar asanlıqla ərsəyə gəlmir. Çünki rəssam tablonu istədiyi vaxt yarımçıq kənara qoyub yenisinə başlaya bilər. Əsasən şəkillərin hərəsinin öz rəngi var, öz özəlliyi var. Daha çox üstünlük verdiyin çortaq rəngidir deyirlər. Ramildən bu sənətin sirlərini öyrənmək həvəsində olanların istəkləri hələ ki arzu olaraq qalır. O bu təklifləri qəbul etmir. Ramil tələbələri qəbul eləməsə də mənə bir neçə kiçik texnikanı öyrətdi. Rəssam artıq 7-8 ildir ki, sifarişlər qəbul edir. İnsanlar evlərinin dekorasiyasını, portretlərini, ailə tablolarını da ona əmanət edirlər. Ramil vaxtını boş keçirmir. Stol üstü oyunlar, PlayStation oynamağı, film və futbol izləməyi sevir. Əgər fiziki gücüm olsaydı, futbolçu olardım deyir və qulağa sırğı edəsi fikir də əlavə edir. Mən də Allahın qismətidir. Dediğim ki, şimdi belki de hiçbir şey olmayacaktım. Ve anda otlu tığza bakacaktım. İstiyisinizde ona çatabilirsiniz. Asas o istemek değil, asas onun maksat değil. Ne kadar kudretlerin çok olsa da bir çox şeyi həlləyənəyə gücüz olmalıdır. Otlu nəyəsə gözlənəkən heç nə olmur ki, hər şeyi öz gücünlə, öz ağlınla, öz düşüncənlə həyata keçilməlisən, əngəlsizsiniz.